Tarixam ya gərəkdir millətindir, ha bu dövrdə məlim olmaq çətindir. Biz həbilə olmamışıq qavaqlar, böyük sözünü indi eşitmir uşaqlar. Hərəsi bir yolu ilə qiymət alırlar, ona görə də dəstəşuluq salırlar. Gördüm beton oqdan yumşaq olur, dərsə qulaq asmayır axmaq olur. Dədəsi kimi hər işə qarışandır, qana qanmaz nə gəldi danışandır. Bunu qaldırdım əmin dəqiqə ayağa, sonra sual verdim əmin uşağa. Mən axırıncı sözüm nə olubdur, dinən görüm bəz qalasını kim atır. Dedi məlim almamışam mən inan, mən oğurluq eləməmişəm et zaman. Uşaqlar güldü dərs döndü bardağa, dedim deyəsən ab məni qoyurlağa. Bununla danışa danışa dərsi qutardım, qulağından tutub öynə apardım. Qapını döydüm, atası çıxdı. Dedi mən almamışam onu aməlim, ikiddisə sabah qaytaraq gördüm atası balasından bətərdir, dedim abılarla.